Azərbaycan xalq hərəkatı belə deyək, fəaliyyətə başlayanda bir qrup cəmiyyətdə insanlar arasında bir ümid yeri yaranmışdı ki, xalq hərəkatına qoşulub müəyyən işıqlı sabaha çıxarıq və bu parçalanmadan sonra demək olar ki, həmin insanların ümidləri də demək olar ki, puçulub artıq. Ümumiyyətlə necə düşünürsünüz? Daxildə nə baş verir və insanlar artıq bundan sonra kimə güvənməlidir və niyə güvənməlidir? Əvvəla siz fərd olaraq hamının təəssüratına öyrənə bilməzsiniz. Bu sizin özünüzdə yaranmış təəssüratdır ki, başqalarına da şamil eləməyə çalışırsınız. Mən xalq hərəkatına əhalinin ümidlərinin sönməsinin şahidi deyiləm, əksini görürəm. Hal-hazırda xalq hərəkatının dönəm sədri olaraq daha çox və intensiv şəkildə xalq hərəkatının tərəfdarları ilə, üzvləri ilə təmasdayam və gördüklərim ondan ibarətdir ki, biraz çaşqınlıq var idi. Birinci mərhələdə insanlar nəyin baş verdiyinin fərqində deyildilər. Amma zaman keçdikcə aydınlıq yaranır, bu şübhə dumanı aradan qalxır və cəmiyyət aşkar surətdə kimin kim olduğunu qiymətləndirməyə başlayır və mən hesab edirəm ki, xalq hərəkatına ümid edən, inanan və öz gələcək siyasi perspektivini bu təşkilatla quran vətəndaşlarımız əmin olsunlar ki, biz onların etimadlarını doğrulucu yox. Və bütün təşkilatlarda belə hadisələr olur, belə təşkilatlarda bu cür hadisələrin olmasını təbii qarşılamaq lazımdır. Burada kim düzdür, kim səhvdir məsələsinə cavab axtarmaya ehtiyac yoxdur. Zaman həmişə öz yerinə qoyacaq və zaman keçdikcə biz kimin nə olduğunda mübarizə apardığının aydın şahidi olacaq. Siyasi proseslərdən kənar qalan insanlar yenidən bu məsələlərə belə deyək, müdaxilə etmək istəsə, bir tərkib hissəsə olmaq istəyən bir vətəndaş. Belə deyək, xalq hərəkatı 1 və 2 sizə niyə qoşulmalıdır və sizin digər? Söhbət... Yəni, bir-birinizin üstünlüyünüz nədədir? Vətəndaş siyasi mövqeyini müəyyən edən zaman təşkilatların verdiyi bəyanatlara, bəyan etdiyi hədəflərə, mübarizə vasitələrinə və prinsipal ona diqqət yetirməlidir. Bu siyasi təşkilatların vəzifəsi ideya istehsal eləmək, onu təşkilatı formaya çevirmək, həmin ideyaları və siyasi hakimiyyət onunla mübarizə aparmaqdır. Bu yolda kimi biz özümüzə inandıra biləcəksə, bu yolda kimi özümüzə dəstəkçi görə biləcəksə, deməli, bizim işimiz normal getmiş olacaq və bizim də niyyətimiz və iddialarımız ondan ibarətdir ki, cəmiyyətdə yaranmış axı ilə bağlı bu çaşqınlıq aradan qaldıraq, qeyri-müəyyənliyə son verir və qarşımıza qoyduğumuz hədəflərə doğru inandan irəliyik. Əhalinin vəzifəsi və zövqüdür ki, kimi seçəcək, ola bilər AXN-i, ola bilər başqa təşkilatları, başqa doğrudan başqa proyektlərə yaxın dursunlar. Bu, bizim özümüzün apardığımız siyasi işdən asılı olacaq. Yəni, xalqın təkcə müxalifət daxilində iki təşkilatla bağlı diqqət haçalanması mövcud deyildir. Müxalifət düşərgəsində təşkilatların sayı çox, bəyanatların mahiyyəti fərqli, həmin təşkilatların vitrinləri tamamilə bir-birinə fərqlidirlər. Ona görə əhali kimin daha səmi, daha haqlı, bu hakimiyyətə qarşı daha prinsipal olduğunu müəyyən etmək üçün bir seçim imkanı var və analizatorlar var. Bizim xalqımızın gözü açıldı. Kimin kimi olduğunun fərqindədirlər. Xalq hərəkatı, belə deyək, 1 və 2-nin belə nömrə ilə qoyaq da, rəqibi bir nəfərdir, yəni bir partiyadır mı deyək, bir iqtidardır. Əgər deyilənlərə inansaq, siz digər insanları, yəni xalq hərəkatı olan insanları hakimiyyətli işləməkdə müəyyən qədər günahlandırmışsınız, bəzi üzvləriniz. Onlar da sizi. Onda düşünmək olarmı ki, sizin rəqibiniz eyni zamanda xalq hərəkatı 2-dir və onların da rəqibi sizsiz. Yəni ilk olaraq sizi sıradan çıxartmaq istəyirəm. Mən dönəm sədri kimi, və idarə heyətinin üzvü kimi, Vətəndaş və İnkişaf Partiyasının sədri kimi açıq surətdə bəyan edirəm ki, mənim müxalifət düşərgəsində heç bir rəqibim mövcud deyil. Mənim mübarizəm Azərbaycan iqtidarına qarşıdır, onun başında duran Prezident İlham Əliyevə qarşıdır və mən müxalifət düşərgəsində özümə rəqib axtarmıram və rəqib axtarmaqdan uzaqım. Kim bizi özünə rəqib görür, kim bizim haqqımızda danışır, kim bizim haqqımızda şayiələr yayır və müxtəlif bəyanatlar verir, qalsın onların vicdanındır. Siz heç vaxt mənim dilimdən həddlərini aşmayana qədər müxalifət düşərgəsinin istənilən təşkilatı haqqında bu mərhələdə heç bir mənfi söz eşitməyəcəksiniz, çünki bu müxalifət düşərgəsində hamımızı zəiflədən siyasi xəttdir. Və mən
aprel ayının 26-sından dönəm sədriyəm, heç bir bəyanatımda, heç bir tərəfə qarşı, heç bir təşkilata qarşı müxalifətdə duran bir mənfi sözü eşidə bilməzsiniz. Bu, mənim daxili siyasi namındakı Azərbaycan müxalifəti iqtidara qarşı mübarizə aparmalıdır. Enerjisinin resurslarını bir-birinə qarşı sərf etməməlidir. Xüsusən də ki, mən AX dönəm sədri olaraq, Vətəndaş və İnkişaf Partiyasının sədri olaraq müxalifət daxilində bölüşməli olduğum heç bir mövqe yoxdur.